Salam, kainatın ən dərin duyğularına sahib olan, ruhu ümmanlar qədər geniş və xəyalları ulduzlara qədər uzanan əziz balıq bürcü. Həyatı məntiqlə deyil, qəlbi ilə hiss edən, hər kəsin görmədiyini duyan və dünyaya şəfqət dolu gözlərlə baxan o sehrli ruhsan. Sənin üçün həyat bir yuxu ilə reallıq arasındakı o incə cizgidir. May ayının bu həftəsində ulduzlar sənə daxili hüzuru tapmaq, yaradıcılığını zirvəyə daşımaq və ruhunu təzələmək üçün möhtəşəm imkanlar vəd edir. İdarə edici planetin olan Neptun sənə bu 7 gün ərzində elə bir ilham və intuisiya verəcək ki, sanki hər şeyin pərdə arxasını öncədən görəcəksən. Gəl, 18 maydan başlayaraq 24 maya qədər olan bu müddəti sənin o incə və həssas ruhuna uyğun şəkildə hər anını dərindən hiss edərək birlikdə vərəqləyək. 18 may, bazar ertəsi sabaha oyananda üzərində biraz sirli, bəlkə də biraz dumanlı bir enerji hiss edə bilərsən. Sənin üçün dünya bu sabah biraz daha rəngarəng, sanki bir sulu boya rəsmi kimidir. Həftənin ilk günü olmasına baxmayaraq, məntiqlə həll olunmayan, hər kəsin baş sındırdığı məsələləri sən sadəcə intuisiyanla saniyələr içində həll edəcəksən. İş mühitində insanların maskalarının arxasındakı həqiqi niyyətləri görmək qabiliyyətin bugün zirvədədir. Kimin səmimi, kimin isə sadəcə rol oynadığını qəlbinlə duyacaqsan. Maddi məsələlərdə xəyalpərəstliyə qapılmamağa çalış, çünki bugün gözəl bir şey görüb dərhal ona sahib olmaq istəyin büdcəni biraz sarsıda bilər. Günorta saatlarında qarşına çıxan kiçik maneələr səni qətiyyən qorxutmasın, sən su kimi axıb yolunu tapmağı bilirsən. Axşam saatlarında mütləq su ilə təmasda ol, dəniz kənarında bir yürüyüş və ya sadəcə suyun səsi ruhundakı bütün yorğunluğu yuyub aparacaq. Sən suyun övladısan, su səni həmişə sağaldır və enerjini bərpa edir. 19 may, çərşənbə axşamı sənə inanılmaz bir yaradıcılıq partlayışı və romantik duyğular vəd edir. Əgər sənətlə, rəqəmsal dizaynla, video montajla və ya yazı ilə məşğul olursansa, bugün ortaya qoyduğun işlər ətrafındakı hər kəsi heyran qoyacaq. Sənin xəyal dünyan bugün hüdudsuzdur və sən o xəyalları reallığa çevirməkdə çox ustasan. Sevgidə isə tam mənası ilə bir nağıl qəhrəmanı kimidirsən. Partnyorunla aranda elə bir telepatik bağ yaranacaq ki, o, hələ sözə başlamadan sən onun nə deyəcəyini, nə hiss etdiyini anlayacaqsan. Subay balıqlar üçün isə sanki bir filmin ən gözəl kadrından qopub gəlmiş təsadüfi, amma çox təsirli bir tanışlıq ola bilər. Sağlamlıqla bağlı, xüsusən də ayaqlarına və immun sisteminə diqqət yetir. Ayaqlarını isti saxlamaq və bitki çayları içmək faydalı olar. Axşam saatlarında biraz musiqi dinləmək və ya meditasiya etmək səni gündəlik həyatın səs-küyündən tamamilə uzaqlaşdırıb öz daxili cənnətinə aparacaq. 20 may, həftənin ortası gəldi və bugün diqqətin tamamilə ev, ailə və keçmişinlə bağlı məsələlərə yönələ bilər. Ola bilsin ki, köhnə bir xatirə, bir fotoşəkil və ya uzun zamandır görmədiyin bir qohumun sənə çox duyğulu anlar yaşatsın. Sən köklərinə və sevdiklərinə dərindən bağlı birisən, bugün ailə daxilində sənin o şəfqət dolu enerjinə böyük ehtiyac yaranacaq. Sənin varlığın ailəndəki bütün gərginliyi yox etməyə, hər kəsi bir araya gətirməyə yetəcək. Maddi baxımdan gözlənilməz, amma kiçik bir dəstək və ya köhnə bir borcun qaytarılması kimi xoş sürprizlər ola bilər. Bugün vacib qərarlar verməkdə biraz tərəddüd edə bilərsən, çünki duyğuların məntiqindən bir addım öndədir. Belə anlarda sadəcə qəlbinin səsini dinlə. Axşam saatlarını evində ən sevdiyin küncdə dincələrək keçir. Mumların işığı və ya sakit bir atmosfer sənə gələcək günlər üçün lazım olan o daxili sükunəti bəxş edəcək. 21 may, bugün göy üzündə enerjilər dəyişir və günəş əkslər bürcünə keçərək sənin 4-cü evini, ev və ailə sahəni işıqlandırır. Gələn bir ay boyunca sənin üçün ən vacib mövzu daxili dünyanın, evin, valideynlərin və özünü təhlükəsiz hiss etdiyin məkanlar olacaq. Bugün evində bir dəyişiklik etmək, bəlkə dekorasiyanı yeniləmək, lazımsız əşyalardan qurtulmaq və ya daha rahat bir mühit yaratmaq istəyə bilərsən. Ünsiyyət bugün biraz sürətlidir və çoxlu məlumat axını var, bu da səni biraz yora bilər. Sən hər şeyi ürəyinə salmağa meyillisən, amma ulduzlar sənə pıçıldayır ki, hər deyilən söz sənə aid deyil, sadəcə dinlə və keç. Karyeranda bir durğunluq hiss edə bilərsən, amma bu əslində növbəti böyük və yaradıcı layihə üçün daxili güc toplamaq dövrüdür.
Axşam saatlarında gələcəklə bağlı ən gizli xəyallarını düşün. Sən xəyal etdikcə kainat onları reallaşdırmaq üçün gizli yollar hazırlayır. 22 may Cümə günü sənə həftənin ən sehrli və uğurlu anlarını gətirir. Bugün sanki hər şey sənin intuisiyana və qəlbinin istəyinə uyğun şəkildə düzülür, sanki görünməz bir əl sənə yol açır. İş yerində və ya gündəlik həyatında qarşılaşdığın çətinlikləri sən elə bir zərifliklə və sülhlə həll edəcəksən ki, hamı sənə heyran qalacaq. Maddi mənada şanslı bir gündür, bəlkə bir hədiyyə, bəlkə də gözlənilməz bir iş təklifi qarşına çıxa bilər. Sevgidə isə çox fədakar, mərhəmətli və romantik hiss edəcəksən. Sevdiyin insan üçün nəsə xüsusi etmək, ona dünyada tək olduğunu hiss etdirmək sənin üçün ən böyük xoşbəxtlikdir. Əgər subaysansa, bir sənət mühitində, kitabxanada və ya su kənarında ruhuna toxunacaq maraqlı bir tanışlıq yaşaya bilərsən. Axşam saatlarında dostlarla səmimi bir məclisdə iştirak etmək və ya sadəcə ruhunu dincəldəcək bir film izləmək sənə çox yaxşı gələcək. 23 may Şənbə günü sənə özünü bərpa etmə və mənəvi yenilənmə enerjisi bəxş edir. Bugün tamamilə özünə fokuslanmalısan. Şəxsi qulluq ritualların üçün əla zamandır. Sənin bürcün təbii olan, ruhu və bədəni sakitləşdirən hər şeyi sevir. Saç diblərinə canlandırıcı rosemari, rozmarin və ya qidalandırıcı kastor, gənə gerçək yağı ilə masaj etmək sənə həm fiziki, həm də mənəvi bir yüngüllük verəcək. Sən təbiətin şəfasına dərindən inanırsan və bugün o şəfa sənin üzərindədir. Evində biraz duyğusal təmizlik etmək, sənə neqativ xatirə verən köhnə sənədləri və ya əşyaları uzaqlaşdırmaq ruhuna ilham verəcək. Axşam saatlarında ulduzları izləmək, bəlkə də biraz gündəlik yazmaq fikirlərini nizamlayacaq. Sən kainatla birsən və bu gecə o birliyi, o daxili sükunəti tam mənası ilə hiss edəcəksən. 24 may həftənin son günü olan bazar sənə tam bir ruhsal dincəlmə və mütləq sükunət gətirir. Bu günü heç bir ciddi plan qurmadan, sadəcə axışa buraxaraq keçirməlisən, qoy ruhun hara istəyirsə, ora getsin. Səhər gec oyan, yavaş-yavaş çayını iç və sadəcə var olmağın, nəfəs almağın dadını çıxar. Ruhunu qidalandıracaq bir kitab oxu və ya dərindən hiss etdiyin, səni uzaqlara aparan bir musiqini dinlə. Sən bu dünyanın ən duyğulu və ən dürüst qəlbinə sahibsən, bugün o qəlbin səsini daha aydın eşidəcəksən. Ola bilsin ki, çoxdandır görmədiyin bir dostundan çox duyğulu bir mesaj və ya zəng gəlsin və bu səni çox sevindirsin. Gələn həftənin planlarını yalnız axşamın son saatlarında qısa bir şəkildə beynində fırlat ki, yeni həftəyə tam hazır və hüzurlu başlayasan. Unutma ki, sən bu dünyanın şəfqəti, xəyal gücü və bitməyən ümidsən. Əziz və zərif balıq, bu dərin duyğu və ilham dolu həftəlik yolculuğumuzun sonuna gəldik. Sənin mərhəmətin, bənzərsiz intuisiyan və o heç kəsdə olmayan təmiz qəlbin bu həftədə səni ən doğru, ən işıqlı yola aparacaq. Həyatın sənə gətirdiyi hər bir dalğanı bir rəqs kimi qəbul et və heç vaxt xəyal qurmaqdan, dünyaya sevgi ilə baxmaqdan qorxma. Çünki dünya sənin o gözəl xəyalların və incə ruhun sayəsində daha yaşanılır. Daha sehrli bir yerə çevrilir. Özünə inan, qəlbinin dərinliyindəki o səssiz səsə güvən və həmişə daxili işığının sənə göstərdiyi yolla get. Sən kainatın ən qiymətli və ən gizli incisisən. Gələn həftə yenə eyni sehrlə və yeni uğurlarla görüşmək ümidi ilə. Həmişə hüzurla, sağlıqla və eşqlə qal.